Limitasiya demokrasiya məsələsi bir baş ağrıya çevrilib Ermənistan üçün. Paşinyan müəyyən qədər bu məsələlərlə bağlı real addımlar atsa da, amma görünür ki, hələ də ikinci, üçüncü qüvvələr və daxili siyasi qüvvələr ona imkan vermirlər ki, bu məsələnin sona başa çatmasını həyata keçirsin. Təbii ki, indi bütün bunların fonunda və bu növbətən prosesində Ermənistan çalışırlar ki, güya iddia edəsinlər ki, hansı xəritələr üzrə bunlar demitasiya olunmalıdır. Üstəlik də ki, Paşinyan son çıxışında da qeyd elədi ki, Ermənistan 29,8 kvadrat kilometr metrini qoruyub saxlamaqdan ötərin və bütün bu kvadrat əsasında demitasiya olunmalıdır məsələsində artıq müəyyən qədər yenə də təpkilər gəldi Ermənistan tərəfindən, müxalifət tərəfindən ki, necə yəni o kvadrat metrini, yəni bu deməklə ki, Qarabağı yəni itirmək deməkdir. Ona görə də bu məsələlərdə, bu proseslərdə indi Paşinyan çalışır ki, müəyyən qədər işlər görsün, yenə də təsirlər var, tərəddüd edir. Amma indi bu komissiyaların hərəkəti, komissiyaların görəcəyi işlərdən çox şey asılıdır. Bir də ki, yaxın görüşlər olacaqdır. Yaxın müddət ərzində indi ayın 7-sinə planlaşdırılan Paşinyan və Erdoğan görüşündür. Zamanı da yəqin ki, çox güman ki, bu məsələlərdə cənab Erdoğan tərəfinə Paşinyana bir qulaq vurması veriləcəkdir ki, ümumiyyətlə məsələlər çox uzanmasın. Çünki əgər sərhədlər demilitasiya olunmayıbsa, hər hansısa bir sülh müqaviləsindən və yaxud da ki, prosesindən söhbət gedə bilməz. Çünki komissiya, sülhlə bağlı olan komissiya və bütün ölkədə onun görəcəyi işlərlə bağlı olan bütün o sənədlər hazırlanırsa, sərhədlər müəyyən olunmalıdır. Bu axımından Azərbaycan tərəfi artıq dəfələrlə öz mövqeyini ortağa qoyubdur. Sərhədlərlə bağlı və xəritə ilə bağlı. Əgər Azərbaycan 91-ci ildə öz müstəqilliyini hansı xəritələr əsasında müstəqilliyini əldə edibsə, bütövlükdə o xəritələr mütləq şəkildə stol üzərində danışıqlar predmetinə çevrilməlidir. Bu axımından sülh məramında sülh müqaviləsi ilə bağlı olan bütün bu proseslərin ən başlıca səbəblərindən biri və gedəcək addımlardan biri sərhədlərin demitasiya olmaq məsələsidir. İndi düzdür, Azərbaycan tərəfi sərhədlərə müəyyənləşməmiş artıq lazımı olan bütövlüklə demək olar ki, basar keçər istiqamətindən üzü Zəngəzura və Məğriyə qədər bütövlüklə olan o yüksəklikləri Azərbaycan tərəfi yenidən qaytarıbdır və öz nəzarəti altında saxlayır. Bu artıq öz tərəfindən bu göstərir ki, Azərbaycan lazımı olan bütöv o öz mövqeləri hansı var ki, ortalığa qoyub Ermənistan bundan razılaşmır. Bunu məcbur etmək rıçaqları kimin istifadə edəcəkdir.